qırmızı sapoqla deyim, mən də sapoq geymişəm, yoluq tayı getmişəm. Nə qar olacaq elə? Darvazamı da açın, gedin baxın həyətin içinə. Bax, şu küçədən buraya, hamısı mənim həyətin içinə. Günümüz budur bütün həyətin. Elə. Deyilə, bir gün səhər düzələdik, hələ bir şey yox. Yolu çəkənlər bunu edəydilər, yolu çəkənlər. Bir kanalizasiyonu çəkməyidilər. Deyə baxın. Qoyublar ona motoru, suyu vurur, kanala sökür. Kimsə çəkib şəxsi. O da motoru qoyub, suyu çəkir, kanalizasiyonu çəkir. Sabunçu rayonu Ramana qəsəbəsinin sakinləri kanalizasiya xətlərinin olmamasından şikayətçidir. Onların sözlərinə görə yağış yağdıqdan sonra qəsəbə yollarında hərəkət imkansız hal alır. Həyətlər yağış suları ilə dolur. Vəziyyətdən çıxış yolu kimi bəzi vətəndaşlar həyətlərindən suyu təmizləmək üçün motorlardan istifadə etsə də bu yetərli olmur. Həmçinin sakinlər həmin ərazidə işıqlandırma sisteminin olmadığı üçün tez-tez qəzaların baş verdiyini də əlavə ediblər. Problem odur ki, maşını nasazlayır, maşını istadır, maşını sürmək olmur. Problem odur, ayrı nə var? Yol yaxşı olsa, hamı sürüb gedər də, yol yaxşı deyir ki, adam qalır belə. Qardaş, bu köməkli istəyirik ki, bu yol məsələn, yağış olanda buralar dolur. Bura ən azından kanalizasiya sistemi, təşkilsə var yaxşı olar. Ondan əlavə, biraz işıqsızlıqdır, nə bilim, qaranlıq olur gecə vaxtı. Burada vurulma piyadalar çox olur. Ən azından bunlar hamısı aradan qaldırsa, var yaxşı olar. Qardaş. Ən azından, bilmem, fikir vermişsiniz, oralar baxın bərbaxtı. Baxın bərbaxtı, yəni düzəlməlidir bu yollar. Yəni, imkan daxilində bizim baxan yoxdur, qardaş. Vaxtında baxan yoxdur. Sudur da, qalxır tökülür patriyatın üstünə. Qabağı görmüyor mu? Avar şəraiti yaradır. Xahiş edirəm, gəlsinlər bir icrası, ondan sonra bələdiyyəsi gəlsin bir baxsın bizim vəziyyətlə. Körpələr var burada, uşaq var, böyük var, məktəbi var. Nə məktəb yox, nə baxça yox, heç bir şey yoxdur burada, şərait yoxdur. Millət acınacaqlı vəziyyətdədir burada. Əlbəttə, gəlin küçüğün qabağımıza gedək baxın da. Kanalizasiyası var, nə bir şey var, hər şey problemdir burada. Bak 20 gündür, mənim suyum gəlmir. Bir de mazut kanalıdır, qabaqdan turbalar aşıb dağılıb, su yoxdur. Baxanımız da yoxdur. Bu cəhətdən biz problem çəkirik. Yol cəhətdən özünüz görürsünüz. Problem çəkirik. Həyətdir, bu insan yaşayır burada. İnsan yaşayır, körpə yaşayır, məktəbə gedib gəlir. Yol iz yoxdur. Məktəb yoxdur, baxça yoxdur. Baxçaya gedirsən, bir dənə bu boydlar... Ərazinin bir dənə baxçası var. Gedsən baxçıya 300 manat pul istəyir. 300 manat pul istəyir. Mən fəhlə günü 15 manata işləyən ara fəhləsi. Mən bunu hardan alım verim? Bax, Allahımıza and olsun. Bax, bunların canı üçün mən, bax, bu dəqiqə ona mən 100 manat pul mənə çatmadı. Dərmanlar yarımçıq qaldı. Skoro mən 2 saat yarım burada evdə saat 12 radələrində saat 2 tamama kimi gözləyiblər. Skoro gəlməyib. Nazirlər baxsın. Bələdiyyə baxmır bura. Bizim bələdiyyə var. Amma pula gələndə gəlir. Amma baxmaq yoxdur. Pula gələndə gəlir ki, bələdiyyə üzvüyəm, gəlsin pulunu keçir. İllik. Amma ki, yol, iz. Bu nədir? Mən fermanda yaşayıram. Fermanın isimdən bu uşaq nə... Həyat götürək. Mən bir vətəndaş kimi mən, Bakıya mən bu Azərbaycan dövlətində yaşamağa mən son deyirəm. Belə yaşayış olmaz. Şəxsilər məsələ ilə bağlı aidiyyəti orqanlara müraciət etdiklərini və onlara hər dəfəsində problemin həll ediləcəyi barədə yalan vədlər verildiyini deyirlər.